Ağsuda selin ekskavator aparması nəticəsində ölən Həyatullayev Pərviz sahə rəisi olub. Doğru Xəbər Azərbaycan bildirir ki, bununla bağlı reporta Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən məlumat verilib. Qeyd olunub ki, rayonun Kalva kəndində baş verən hadisədə daha 3 nəfər xəsarət alıb. Agentlikdən verilən məlumata görə ölən və yaralananlar Muğanlı İsmaili Qəbələ yolu layihəsində iştirak edən Padratçı şirkətinin işçiləri olub. Xatırladaq ki, işçilər yağışın başlamasını müşahidə edərək təhlükəsizlik məqsədi ilə ekskavatorun içərisinə yerləşiblər. Lakin bir qədər sonra çaya sel gəlib və güclü axının təsirindən ekskavator aşıb. Yağışlı hava şəraiti ilə əlaqədar Ağsu çaydan keçən sel suları rayonun Arat-Curuqlu Maşad-Qanlı kənd avtomobil yolunun bir hissəsini yararsız hala salıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hazırda Maşad-Qanlı kəndi ilə rayon mərkəzinin nəqliyyat əlaqəsində müəyyən məhdudiyyət yaranıb. Əraziyə polis, digər aidiyyatı qurumların əməkdaşları və texnika cəlb olunub. Yolun açılması istiqamətində işlər davam etdirilir. Paytaxtın Qaradağ rayonunda Lexus markalı avtomobil sürücünü idarə etməsindən çıxaraq yol kənarındakı su hövzəsinə düşüb. Qafqaz İnfo xəbər verir ki, hadisə bugün günorta saatlarında qeydə alınıb. Boğulma təhlükəsi ilə üzləşən və nəqliyyat vasitəsində köməksiz vəziyyətdə qalan sürücü polis əməkdaşlarının köməyi ilə xilas edilib. Qeyd edək ki, hava şəraiti ilə əlaqədar olaraq Daxili İşlər Nazirliyinin əməkdaşları gücləndirilmiş rejimdə xidmət aparır. Daxil olan çağırışlar üzrə vətəndaşlara zəruri köməkliklər göstərilməklə polis əməkdaşları tərəfindən müraciətlərə çevik reaksiyalar verilir.